Xızının Xələt kəndindən olan ilk şəhidimiz Natiq Verdiyevin plakatı Xızı rayon icra hakimiyyəti tərəfindən amansızlıqla sökülüb. Vətən savaşında canını bu torpağa qurban verən şəhidin plakatının sökülməsi əlbəttə cinayət kimi bir şeydir. Bunu edən məmur xalqı hakimiyyətlə düşmənçiliyə çəkir. Ərazidə başqa bir şəhidin plakatını sökmək üçün icra hakimiyyəti xeyli sayda işçi göndərib. Oğlunun şəkilinin sökülməsini istəməyən şəhid anası ağlayaraq əraziyə gəlib. Deyilənə görə Xızı rayonu icra hakimiyyətinin əməkdaşları şəhid anasına hücum edib. Dərhal hadisə yerinə Xızı rayon polis şöbəsinin əməkdaşları gəlib və orada özbaşınalıq edən icranın əməkdaşlarını ərazidən uzaqlaşdırıb, ailənin təhlükəsizliyini qoruyublar. Sonra isə yerli cəmaat sökülən şəhidin plakatını qaytarıb yerinə qoyublar. Çəkirəm. Biz və plakatı qaytarırıq yerinə basdırmağa. Yerinə qoyulacaq. Oğlanın plakatı yerdə qala bilməz. Nə olur olsun, mümkün deyil. Qızıya gələnə kimi bəlkə də 100 dənə plakat gördük. Nə bilim, alt ağacın plakatlarının, istirahat plakatları ilə, Texsunun plakatının, müğənnilərin plakatının, bir dənə igidin plakatı bunlara sox gəldi. Sox gəlmədi, yerinə aparıb qoyduq. Hə. Yerinə qoyulacaq o plakat. Çəkirəm də, çəkirəm, aparım siz. Apar. İki dənə plakat idi, biri qoyuldu, bir də ikinci bir yerdir Natiq. Bəli, qardaş. Hə. Onu düzəldəcəm. Görürsən ki, heç bir şey gəlsizdə, bütün xalq şəhərlərimizdə. Saxlayıram. Allah ilə qozu var eləsin. Plakat qaydır öz yerinə, söküldüyü yerə və təzəndən də yerinə basılır. Bunu heç kimi sökə bilməz. Hər şey atırlar dövlət başçısının üstünə ki, dövlət başçısının göstərişidir. Dövlət başçısının göstərişidirsə, biz ikinci dəfə nəyə sən icazə verdin plakatı yerinə qoymağa? İcra deyil, dövlət başçısının göstərişidir. Də qədər, icra nə deyil biz? Hər şey atırlar dövlət başçısının üstünə. Heç bir şəhidimiz yəksizdədir. Cənab Ali Başkomandan bütün şəhidlərimizin arxasındadır. Ailəsinin, özünün, bütün qazilərin arxasındadır. Heç bir şəhidlərimiz ölməsiz deyil. Bəli.